Salamlar. Bugün sizlərlə birlikdə Elxan Elatlı'nın çox məşhur bir əsərinə, Cəhənnəmdən gələn səs romanına nəzər salacağıq. Amma bilin ki, bu sadəcə bir detektiv hekayəsi deyil, heç də deyil. Bu, dərin bir milli travmadan yaranan, intiqam və ədalət kimi duyğuların toqquşduğu çox gərgin bir əsərdir. Hekayənin tam mərkəzində, bütün hadisələrin kökündə Xocalı soyqırımı dayanır. Bu faciə sanki kitabın hər bir səhifəsinə hopub, bütün obrazların taleyinə, bütün hadisələrin gedişatına silinməz, dərin bir iz buraxıb. Bax, məhz bu faciə bir-birindən xəbərsiz, fərqli yollarla addımlayan, amma sonda taleləri bir düşmənə qarşı toqquşacaq iki baş qəhrəmanı ortaya çıxarır. Gəlin tanış olaq. Bir tərəfdə sərt rejimli, inanılmaz fiziki gücə malik Ələmdar Məlikov var. O, Bakıda baş verən, ilk baxışdan çox sadə görünən bir qətli araşdırmaqla məşğuldur. Digər tərəfdə isə, sanki keçmişdən gələn bir kabus, Səid var. O, Bakıya saxta bir adla, bədənində və ruhunda 17 illik əsirliyin dərin yaraları ilə gəlir və birdə onu əsir saxlayanların verdiyi ölümcül bir tapşırıqla. Onların yollarının kəsişməsi isə əslində qaçılmazdır. Çünki biri dövlətin ədalətini təmin etməyə çalışır, digəri isə illərdir ürəyində böyütdüyü o şəxsi qisasını almaq istəyir. Bu iki fərqli məqsəd təbii ki, onları birbaşa toqquşduracaq. Amma hekayə bu qədər də sadə deyil. Çünki hər ikisi fərqində olmadan, kölgədə gizlənən çox daha böyük, şeytani bir qüvvənin qurduğu oyunun sadəcə bir piyadasıdırlar. Yaxşı, bəs bu ipləri əlində saxlayan, bu oyunu idarə edən kimdir? Və budur, səhnəyə o çıxır. Bütün bu qaranlıq planların memarı, Seyidin intiqam hissini belə öz məqsədləri üçün bir alətə çevirən amansız lider Tigran Stefanyan. Onun nə qədər qəddar olduğunu anlamaq üçün gəlin kitabın özündən bir parçaya qulaq asaq. Bir dəfə stəkana əsrin boyun damarlarından fışqıran qanla doldurub başına çəkdi. İsti-isti. Bəli, Ələmdar və Seyidin qarşılaşdığı düşmən bax belə bir canavardır. Ancaq elə bilməyin ki, Rosar təşkilatı ancaq terrorla məşğuldur. Xeyr, onların doktor ləqəbli liderinin planı daha məkrəlidir. Onlar millətin mənəviyyatını zəiflətmək, insanlara keçmişini unutturmaq, təhsili, səhiyyəni çökdürməklə ölkəni içəridən çürütmək istəyirlər. Yəni bu, silahlı hücumdan daha təhlükəli bir strategiyadır. Hadisələr elə bir həddə çatır ki, bu iki fərqli hekayə xətti faciəvi bir şəkildə toqquşur və artıq sui-qəsdin miqyası daha da böyüyür, daha da qaranlıqlaşır. Səidə bir sirri bilən Şəmistan adlı birini öldürmək tapşırığı verilir. Amma amansız bir səhv baş verir. Şəmistan həmin ünvandan köçüb. Səid isə əmrə korkorona tabi olaraq orada yaşayan tamamilə günahsız bir ailəni qətlə yetirir. Bax bu bircə dənə, bu fəlakətli səhv onsuz da sui-qəsdi araşdıran Ələmdarı birbaşa Seyidin izinə yönəldir. Artıq ovçu ilə ovun yeri dəyişir. Təqib nəhayət öz kulminasiya nöqtəsinə çatır. Ələmdar Tigranı gizli bir silah anbarına qədər izləyir və orada iki qatı düşmən arasında amansız həlledici döyüş başlayır. Ələmdar son gücü ilə cəld bir hərəkət edir. Dəqiqliklə atdığı ağır dəmir Tigranın biləyinə dəyir və tapançası əlindən uçur. Silahsız qalan Tigran elə bilir ki, yaralı Ələmdarı asanlıqla məğlub edəcək. Amma çox böyük səhv edir. Və hekayənin ən simvolik anı. Sevdiyi qadından yadigar qalan sadə, adi bir göy ləçək Ələmdarın əlində ölümcül bir silaha çevrilir. Bu təkcə bir parça deyil. Bu, mənəvi gücün, ədalət axtarışının simvoludur. Və məhz bu simvolla o bir canavarın hökmranlığına son qoyur. Bəli, Cəhənnəmdən gələn səs, intiqam, ədalət və tarixin dərin, ağrılı izlərindən bəhs edən həqiqətən də unudulmaz bir əsərdir. Əgər bu qısa təhlil sizdə maraq oyatdısa və bu cür hekayələrin davamını görmək istəyirsinizsə, bilirsiniz, biz bu təhlilləri məhz sizin üçün hazırlayırıq və sizin dəstəyiniz bizə Azərbaycanın zəngin ədəbiyyatını daha çox insana çatdırmaqda böyük kömək olur. Odur ki, Sətiraltı kanalına abunə olmağı və bildirişləri, yəni zəng işarəsini açmağı unutmayın. Ən əsası isə şərhlərdə bizə yazın. Növbəti dəfə hansı kitabı təhlil etməyimizi istəyirsiniz. Həmçinin, əgər təhlil etdiyimiz kitabların PDF versiyasını əldə etmək istəsəniz, bunu da şərhlərdə qeyd etməyiniz kifayətdir. Dəstəyiniz üçün hər birinizə təşəkkür edirik.